Valla şayi olar 5 o qədər yəqin ki olmaz belə. Məncə şayi. Bizim nə problemimiz olsa, bax elə həmişə də gəlir burada bizim yanımıza. Bizi hər şeylə də nə lazım olsa, nə bir işimiz olsa o bizə belə köməklik eləyir, amma onun 5 minimum villa ala bilməz. Usta vəzifələr hamısı alır da, güya tək odur. Vəzifədə olanlar hamısı elədir də. Onun özünün yolları var, indi bu saatları qazanç üçün hər yol var. Özü bilir, öz haqqıdır. Yalnız Cərbaşçı rayondalar. Bizim icra hakimiyyətimiz villa alıbdır. Heç mümkün də ola bilməz ki, axı. Onun cəmaatı, onu etibar elədiyi bir belə insan var. Elə adamlar var, kiralarda yaşayır, elə adam var, zülüm çəkir, elə adam var, 5 ailə, 6 adam, ailə bir evdə yaşayır. Elə yaşayır, heç mən inanmaram ki, bizim icra hakimiyyətimiz elə bir iş görsün, həyata bu inanmaram. Bayram ləyəqli adamdır. Bayram əgər imkan olsa nə desən eləyər. Ekonomi eləsən, bəlkə alar. Ekonomi eləsə, qənaət eləsə. Xanımın usta dövlət maaşı olsa bilir ki, dövlət maaşı hər yerdə yüksək deyil. Amma onun o qədər obyektləri var ki. O obyektlərdən qazandığı pulla gedib villa niyə dalmasın? Biri yoxu 5 dənəsini də ala bilər. Kasıbçılıqdan qalxıb öz zəhmətindən ayağa durmuş adam. Pis adam deyil, yaxşı adamdır. Bayram müəllim əvvəldən imkanlı olub deyilə. İndi yox ha, Şuşadan imkanlı olub. Öz onun heç nəyi yoxdur, yalan deyirlər. Kim deyirsə onu səhv deyir. O heç adam deyil. Əgər onun olsa, o qaşqınlar eləyər, nədər bizə eləyər, bizə günahlayar. Yox, o da hamı kimi, belə cəmaat kimi dolanır. Yoxdur onun heç, valla. Yəni, mən bilirəm də yoxdur. Heç cür onun heç imkanı yoxdur. Həqiqətən də pisdir. Müharibə şəraitində yaşayan ölkə üçün çox pisdir ki, icra başçımız istədiyi şeylər eləyir, amma 1 milyon qaçqın olan ölkə belə buna yaraşmır da bizim kimi ölkəyə belə bir şey. Bu qədər xanım.